Mayın 30-da Şirvan Apellyasiya Məhkəməsində hakim Kamran Əkbərovun sədirliyi ilə xəbər44.com saytının rəhbəri jurnalist Araz Quliyevin və digərlərinin Lənkəran Ağır Cinayətlər Məhkəməsinin 5 aprel 2013-cü il tarixli hökmündən verilən apellyasiya şikayəti üzrə hazırlıq iclası keçirilib. Məhkəmədə jurnalistin vəkili Fariz Namazlı qismən məhkəmə istintaqının aparılması ilə məhkəmə baxışının keçirilməsi barədə vəsadət qaldırıb. Hakim vəsadəti təmin edərək məhkəmə baxışını 13 iyul saat 11-ə təyin edib. Bugün Şirvan Apellyasiya Məhkəməsində Masal Dindarları olan Araz Quliyev və digər 7 nəfərin apellyasiya şikayətinə ilkin baxış keçirildi. Bu hazırki iclası təqsirləndirilən şəxslərin özlərini məhkəmə iclasına gətirməmişdilər və biz vəsadət verərək məhkəmə istintaqının tam həcmdə aparılmasından bağlı vəsadət təqdim elədi ki, müəyyən şəxslərin yenidən məhkəmə iclasında ifadəsi alınmalıdır. Çünki onlar Lənkəran Ağır Cinayətlər Məhkəməsində ifadə verərkən fərqli mövqedə olublar. Lakin məhkəmə öz hökmündə onların ifadəsində ittiham haqqında olduğu üçün köçürmüşdü və müəyyən ziddiyyətlər var idi. Ona görə də biz həmin vəsadəti verdik və məhkəmə prosesi iyunun 13-ünə təyin olundu və məhkəmə istintaqı qismən aparılmaqla məhkəmənin baxışı keçiriləcək və məhkəmə hazırki mərhələdə hələ ki zərər çəkənlərin məhkəmə iclasına çağırılması və izahatın alınması ilə bağlı qərar verilir. Məhkəmənin qarşısında vəkildən müsahibə alan Rəfiyə Məkdaşı məhkəmə nəzarətçisinin təzyiqinə məruz qalıb. Nəzarətçi onun peşə fəaliyyətini yerinə yetirməsinə mane olub və bildirib ki, məhkəmənin həyətində çəkiliş aparmaq üçün icra hakimiyyətindən icazə alınmalıdır. Jurnalist olduğunu bildirən əməkdaşımız məhkəmə dəftərxanasında qeydiyyata alındıqdan sonra buraxılıb. Xatırladaq ki, Araz Quliyev sentyabrın 8-də Masallı rayonunda Beynəlxalq Folklor Festivalı ilə əlaqədar tədbirin pozulmasına cəhd göstərmək, dinç sakinlərə polis əməkdaşına xəsarət yetirmək ittihamı ilə tutulub. Dekabrın 11-də isə jurnalistə qarşı cinayət məcəlləsinin 228.1 qanunsuz olaraq odlu silah, onun komplekt hissələrini, döyüş sursatı, yevsiz odlu ov silahı və həmin silah üçün döyüş sursatı istisna olmaqla 233 ictimai qaydanın pozulmasına səbəb olan hərəkətləri təşkil etmə və ya bu cür hərəkətlərdə fəal iştirak etmə, 283.1 milli irqi, sosial və dini nifrət və düşmənçiliyin salınmasına, milli ləyaqətin alçaldılmasına, habelə milli irqi və ya dini məsubiyyətindən asılı olaraq vətəndaşların hüquqlarının məhdudlaşdırılmasına və ya üstünlüklərinin müəyyən edilməsinə yönələn hərəkətlər, aşkar surətdə və ya kütləvi informasiya vasitələrindən istifadə olunmaqla törədildikdə, 315.2 hakimiyyət nümayəndəsinə qarşı müqavimət göstərmə və ya zor tətbiq etmə, 324 Azərbaycan Respublikasının dövlət bayrağı və ya Azərbaycan Respublikasının dövlət gerbi barədə təhqir edici hərəkətlər maddələrində nəzərdə tutulan ittihamlar irəli sürülüb. 5 aprel 2013-cü il tarixində Lənkəran Ağır Cinayətlər Məhkəməsi Araz Quliyevin 8 il müddətinə azadlıqda məhrum edilməsi ilə bağlı hökm çıxarıb. Qeyd edək ki, Araz Quliyev ona qarşı irəli sürülmüş ittihamlarla razı olmadığını bildirib. Həbsinin jurnalist fəaliyyəti və dindar olması ilə izah edib.